Salam, hər vaxtınız xeyir olsun, ey dinləyicilər, izləyicilər. Bugünləri sizlərlə çox dadlı, çox yumuşaq, ləzzətli kartoflu piraşki resepti bölüşəcəm. Mən piraşkiləri necə bişirirəm? Həm yumuşaq və həm ləzzətli olur. Öz reseptimi sizlərlə təqdim edəcəm. Onu da qeyd etdim ki, resepti istifadə etdiyim stəkan ölçüsü 200 millimdir. İşe ilk önce mayanı hazırlamakla başlayıram. Bir miktar su götürüp, su qeyd edim ki, nə çox isti, nə də çox soğuk olmamalıdır. Barmağımızı suyun içerisinde saxlayıb, ona qədər sayırıq. Su barmağımızı yandırmırsa əgər, mayanı əlavə edə bilərik. Və suyun içerisinde mayanı əlavə edib, qarışdırıram. Mayanı suda həll etdikdən sonra isti bir yerdə yarım saat gözlədirəm. Və artıq yarım saat keçdi. Mayam yaxşı şəkildə köpüklənib və mayalanıb artıq. Xəmiri hazırlanmağa hazır vəziyyətdədir. Suyumu əlavə edirəm. Daha sonra isə otaq temperaturunda olan bir stəkan qatıq suyu əlavə edirəm. Bir çay qaşığı duz əlavə edirəm. Və bir yemək qaşığı isə duru yağ əlavə edirəm. Maya kütləni qarışdırıram. Daha sonra isə un əlavə edib, öncə qaşıqla qarışdırıram. Daha sonra isə əlimlə yoğurmağa başlayıram. Ümumilikdə mən 3 stəkan undan istifadə etdim. Bərk olmayan, az ələ yapışan xəmir yoğururam. Xəmir artıq hazırdır. Üzərinə streç folyo və yaxud da salafan paket keçirdib mayalanmağa bıraxıram. Videonu burada izlədiyisəniz əgər, kanalın linkini öz yaxınlarınızla bölüşərək mənə dəstək verməyi unutmayın. Kartofları bişirmədən öncə üzərlərinə üstə gəl cizgisi ataraq su doldurub qaynamağa buraxıram. Qaynar bişdikdən sonra isə cizgi atdığım yerlərdən rahat şəkildə soymağa başlayıram. Əzərək püre halına gətirirəm. Daha sonra isə tavaya yağ əlavə edib, kiçik şəkildə doğramış olduğum soğanları əlavə edib, yaxşı şəkildə qovururam. Hər zaman olduğu kimi istifadə etdiyim ərzaqları və miqdarını videonun açıqlama hissəsinə qeyd etmişəm. Qovrulmuş soğanları üzərinə kartof püresini əlavə etdikdən sonra ocağın altını söndürürəm. Kartof və soğanlar da bir araya gəldikdən sonra üzərinə az miqdarda doğramış olduğum şüydləri əlavə edirəm. Duzu da əlavə edib yaxşı şəkildə qarışdırıram. Artıq içlik hazırdır. Və mayalanmış xəmirin ilk öncə köpünü alıram. Daha sonra isə əlimi yağlayaraq xəmirdən kiçik kündələr kəsirəm. Taxtanın üzərinə yerləşdirib, hər birinin içərisinə içlik qoyaraq bükərəm. Mən piraşkilərdə yumru və topuş formanı sevdiyim üçün
bu cür formada büktüm. Siz istəsəniz daha uzun sof şəkildə bükə bilərsiniz. Və daha sonra büktükdən hemen sonra yağın üzərinə əlavə edib qızarmağa buraxırıq. Heç gözləməyə ehtiyac qalmır. Və dərin qazanda bol duru yağı yaxşı şəkildə istədikdən sonra peraşqlarını içərisinə əlavə edib hər iki üzünü yaxşı şəkildə qızarana dək bişirirəm. Və beləliklə eyni minvalla bütün peraşqları bişirib hazır edirəm. Sizlər də bu reseplə hazırlanmağa məsləhət görürəm. Hazırlayacaq olanlara indidən nuş olsun. Növbəti videolarda görüşmək ümidilə. Hələlik!